Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Ukrayna tərəfi məhv edilən Rus qüvvələri barədə məlumat yayıb. Oxu24.com Ukrayna mediasına istinadən xəbər verir ki, təkcə son sutka ərzində 950 düşmən döyüşçüsü məhv edilib. Bazar ertəsi iyun 26-cı tam miqyaslı işğalın başlanmasından artıq 488 gün keçir. 2022-ci il fevralın 24-dən indiyədək müharibədə 225.580 işğalçı Rus əskəri həlak olub.